Salam əziz xanımlar. Kanalıma və mətbəxmə xoş gəlmisiniz. Bu gün mən sizlərlə sadəcə 3 ərzaqdan çox gözəl, çox dadlı, çox asan bir şirniyat hazırlayacam. Kakoslu konfekt adı. Gəlin başlayaq. Əvvəlcə qabımıza 2 stəkan kakos əlavə etdik. Sonra yarım banka qatlaşdırılmış süd əlavə edirik. Daha sonra əlimizlə xəmir kimi yoğururuq. Hazırladığım kokosla qatlaşdırılmış süy belə olur, bu formada xəmir kimi olur, belə bərk xəmir kimi. İndi isə bunlara şəkil verim. Bucüyür yumuru forma verirəm. xanımlarımız kakoslu konfetlərimiz hazırdır. İndi isə mən 80 qram pletka şokoladı su hamamında əridim. İndi bunları şokoladın içinə salıb yağlı kağız sərdiyim bir taxtanın üzərinə yığacam. Əz xanımlarımız, kokoslu konfetlərimiz hazırdır. İndi isə qoyuruq soyuducuya 1 saat, vaxtın istərsə 2 saat soyuducuda qalım. Bəlkə mənim, yəni şokolad bəlkə özünü tutmalıdır. Əziz xanımlarımız, kokoslu konfetlərimiz hazırdır. Dadı çox möhtəşəmdir. Hazırlayan hər kəsə uğurlar. Kanalıma adına olub like atsanız çox sevinərəm. Yeni videolarda görüşərik.